Xoş gördük əziz dostlar. Kreditlə evlərimiz çıxıb Xırdalan şəhərinin ən gözəl, ən hündür bir ərazisində. Burada hardasa bir 10 dənə evimiz var. 10 dənə evimiz var. Bax arxada da 2 dənə bax yol var. Bu yolu görürsünüz də. Bax yolun yanında 2, 3, o şimdi demək olar 10 dənə evimiz var burada. Kreditlə. İlkin ödəniş 30 min manata. 30 min manata. 3 otaqlar. Gəl qardaş, gəl. Birini görsədək sizə. Burada deməli təmir işləri gedir. Yolundakı qupquru yoldur. Yəni burada asfalt olunacaq hər bir şey. Kanalizasiya sistemləri çəkilir hazırda. Gəl qardaş, gəl. Bax maşın girən həyəti 30 min manat ilkin ödənişlə. Ödə ayda 700 manat. Ümumi qiymət 60 min manata gəlir çıxır. Qalan pulu 30 mini də ayda 700 manatla ödəməklə, yəni bölüb bölmək lazımdır. Bax bura onun kürsü də ki 1 2 3 4 5 daş kürsüdə, padvalı da qupqurudur. Hündür bir ərazi yerləşir. Gəl qardaş, mətbəxi atdenlidir, otaqlar atdenlidir burada. Bura ayrıca bax mətbəx. Qoşa daşla da tikili bax. Tək daş deyil, qoşa daşla tikilmiş evlərdir. 3 otaqlardır. İlkin ödəniş 30 min manata Xırdalan şəhərində hündür bir ərazidə yerləşir. Bura yataq otağıdır. Kombi xəttlərinə qədər çəkilib, elektrik işlərinə qədər. Bax bunlar hamısı görülüb, kulisatla qoyulub. Qaz, su, işıq, şotçikləri qoyulub, tam təhvil sizə veriləcək alan adama. Bunu da qardaş elə buradan çək. Bax görürsünüz bax belə bir. Burada sanitar qovşağı da bütün aksesuarlar qoyulub. Burada zalıdır. Zalın genişliyi var. 30 min manata ilk ödənişli. Kim verər bu evi? Əla təmirli 30 min manat ilkin ödənişlə. Xırdalan şəhərinin ən hündür ərazisində yerləşir. Bizlə əlaqə saxlayın, bizə zəng edin, gəlin evə yerində baxın, sahibi ilə də danışın. Qiymətdə, yəni ki, bu 30 min ilkin ödəniş, aylığını da danışa bilərik sahibi ilə. Ola bilər bir 50 manat, nə qədərsə, yəni ki, orada bir kömək eləyər. Bizlə əlaqə saxlayın, sağ olun, minnətdarım bizə.